26 iyun Silahlı Qüvvələr Günü münasibətilə Sumqayıt şəhərində təntənəli tədbir keçirilib. Bayram münasibətilə təşkil olunan hərbi qulluqçuların yürüyüşü və hərbi orkestrın nümunəvi çıxışları şəhər sakinlərinə əsl bayram əhval-ruhiyyəsi bəxş edib. Sumqayıt dənizkənarı bulvarında keçirilən tədbir alqışlarla qarşılanıb. Azərbaycan Silahlı Qüvvələrinin yaradılmasının 108-ci il dönümünə həsr olunan tədbirdə hərbi qulluqçular marş sədaları altında nizamlı şəkildə yürüyüş ediblər. Hərbi orkestrin ifasında səsləndirilən vətənpərvərlik ruhlu musiqilər, hərbi marşlar tədbirə xüsusi təntənə qatıb. 26 iyun Azərbaycan xalqının yaddaşında xüsusi yer tutan əlamətlər günlərdən biridir. Bu gün dövlətimizin gücünü, xalqımızın birliyini və vətənə sədaqətini ifadə edən əlamətlər tarixdir. Azərbaycan əsgərinin qəhrəmanlığı və fədakarlığı hər zaman böyük hörmətlə qarşılanır və xalq ordusunun yanında olmağa davam edir. Azərbaycan ordusu bu gün müasir silah və texnika ilə təchiz edilmiş, yüksək döyüş hazırlığına malik, peşəkar şəxsi heyətdən ibarət güclü silahlı qüvvələrdən biridir. Son illər həyata keçirilən islahatlar nəticəsində ordumuzun maddi-texniki bazası daha da möhkəmləndirilib, hərbi hissələrdə xidmət şəraiti yaxşılaşdırılıb, şəxsi heyətin peşəkarlığının artırılması istiqamətində mühüm addımlar atılıb. Müasir döyüş üsullarının tətbiqi, beynəlxalq təcrübənin öyrənilməsi və mütəmadi keçirilən təlimlər ordumuzun döyüş qabiliyyətinin daha da yüksəlməsinə mühüm töhfə verir. Azərbaycan əsgəri hər zaman vətənə sədaqətin, cəsarətin və fədakarlığın simvolu olub. Dövlətimizin müstəqilliyinin, suverenliyinin və təhlükəsizliyinin qorunması naminə gecə-gündüz xidmət aparan hərbi qulluqçular xalqımızın böyük ehtiramını qazanıblar. Onların məsuliyyətli və şərəfli xidməti ölkəmizin sabitliyi və təhlükəsizliyi üçün mühüm əhəmiyyət daşıyır. Ordumuzun gücü yalnız müasir hərbi texnika ilə deyil, həm də şəxsi heyətin yüksək mənəvi hazırlığı, vətən sevgisi və dövlətə sədaqəti ilə ölçülür. Hər bir Azərbaycan hərbçisi üzərinə düşən vəzifəni böyük məsuliyyətlə yerinə yetirərək dövlətimizin maraqlarını qorumağa daim hazır olduğunu nümayiş etdirir. Azərbaycan gəncləri üçün hərbi xidmət müqəddəs borc, Azərbaycan əsgəri isə qəhrəmanlıq nümunəsidir. Azərbaycan ordusunun əldə etdiyi nailiyyətlər ölkəmizdə həyata keçirilən uğurlu dövlət siyasətinin mühüm nəticələrindən biridir. Güclü iqtisadi potensial, müasir hərbi infrastruktur və peşəkar kadr hazırlığı silahlı qüvvələrimizin inkişafında mühüm rol oynayır. Bu gün Azərbaycan ordusu beynəlxalq səviyyədə peşəkar və güclü ordu kimi tanınır. Sumqayıt dənizkənarı bulvarında təşkil olunan tədbir boyunca hərbi orkestr müxtəlif vətənpərvərlik musiqiləri və hərbi marşlar səsləndirib. Musiqi nömrələri tədbir iştirakçılarında yüksək əhval-ruhiyyə yaradıb, bayram ab-havasını daha da gücləndirib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Yusif Əliyev bu gün informasiya proqramı üçün.